Salam, akşamınız xeyir olsun. Hamınız xoş gəlmisiniz. Babəl, mənim balaca qəqəm, gözün aydın. Gün o gün olsun, 100 yaşasın. İnşallah bir 5-6 il bundan da sonra toyuna yığışaq. Birinci Ayxanın kiçik mədrisinə, sonra da qəqəmizin böyük mədrisinə. Çaban dayı, gözün aydın. Şükür, gözün aydın, ay şükür. Bütün bu məqribənin gözü aydın. Hamınız xoş gəlmişsiniz. Allah canınızı sağ eləsin. Gecə olun, yoldaş olun. Yoldaş olun, ne diyeyim?